Mən haqqımı tələb edirəm. 19 il məzuniyyətdə olmamışam, kompensasiya ödənilsin. Prezidentimin sərəncamı var o haqda. Kompensasiya ödənilsin. Keçmiş polis işçisi İsmailov Nadir Mürvətoğlu Daxili İşlər Nazirliyindən şikayətçidir. Nadir İsmailov bildirir ki, Daxili İşlər Nazirliyinin idarələri onu ələ salır və müraciətlərinə həmişə eyni cavab verirlər. Onun sözlərinə görə Daxili İşlər Naziri Vilayət Eyvazov onu qəbul etmir. 1981-ci ilin əvvəlindən işləmişəm Sumqayıt Polis İdarəsində, postpatrul xidmətində manqa komandiri olmuşam 25 il. Deməli, 88-ci il Sumqayıt hadisələrində, erməni vəhşilərinin törətdiyi hadisələrdə ağır başımdan armaturlarla vurulmuş iş vaxtı xəsarət almışam. Mən də öz haqqımı dövlətimdən, cənab prezidentimdən, Mehriban xanımdan, cənab Daxili İşlər Nazirimdən tələb eləyirəm. Məni heç kim 20 ilə yaxındır tələblərimi eləyirəm, heç kim məni qəbul eləmir, heç kim dinləmək istəmir. Ancaq öz bildiklərim mənə təkrarla yazırlar, nəmin, təkrar göndərirlər mənim üstümə. Məni hesab edin ki, müəyyən Daxili İşlər Nazirliyi, müəyyən idarələri məni ələ salırlar. Axı, mən bu dövlətimin, bu torpağımın yolunda bu hadisələrə mən dözmüşəm, mən yaşamışam, keçmişəm bu həyatı. Bu günləri mən yaşamışam. Mən günlərlə, aylarla, illərlə mən ev üzü görməmişəm. Şikayətçinin əsas tələbləri əlilliyin təyin olunması və 19 il ərzində məzuniyyətə çıxa bilməməyinə görə ona kompensasiyanın ödənilməsidir. Mən haqqımı tələb edirəm. 19 il məzuniyyətdə olmamışam, kompensasiyam ödənilsin. Prezidentimin sərəncamı var o haqda. Kompensasiyam ödənilsin. 10% pulumu itirirəm 14 ildir. Məni qeyri-qanuni məzuniyyətə buraxılmamış, konstitusiyanın mənə də aidiyyəti var. Hər bir vətəndaşa aidiyyəti var, o cümlədən də mənə. Mənim 60 neçə manat itirdiyim hər ayda 14 il yenidən o mənim pensiyam 91%-lə deyil, 92%-lə hesablanıb mənim pullarım ödənilsin. Bir də ki, əlilliyim təmin olunsun, yenə də deyirəm, 88-dən bu yana aldığım xəsarətlərə görə kompensasiyalarım ödənilsin. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Orxan Mənsurzadə ilə əlaqə saxladıq. O məsələnin araşdırılacağını və belə bir məlumatdan xəbərdar olmadığını bildirdi. Ola bilməz baxılmasın. Bu maliyyə məsələsindən ötürürsə, müraciət edirsə, ola bilməz ki, baxılmasına cavab verməz. Mən onu araşdırıram. İndi ona sanan bir şeydir mənə lazımdır, bir araşdırma lazımdır, bu qədər ağlı saxlayaq onları.